Belə Nemət bəy qoşulub efirimizə. Axşamınız xeyir olsun Nemət bəy. Xoş gördük sizi efirimizdə. Buyurun. Salam axşamı seyir, hər birini salamlayıram, valideynamızı salamlayıram, İlham bəyi salamlayıram, Avid qardaşı salamlayıram, xalqımı salamlayıram. Qurban müəllimi də təbrik edirəm, 100 yaşasın. Allah o kişiyi var eləsin, bizim başımızın üstünə əskik eləməsin. Mən Avid bəy bir iki gün, üç gün bundan qabaq Qurban müəllimlə efirdə söhbət elədim. Mənim 2017 may ayında başıma gələn hadisələrindən bir nəfər xatırladım. Onun adını çəkdim efirdə. Kamal Qılıncov, general mayor. Bir onun adını çəkəndən mənə təzyiqlər olunur. Mənə dəhşət dərəcədə təzyiq eləyirlər. Zəng eləyirlər. Tovuz millətli deyir ki, bizə çox köməkdarlıq eləyibdir. İlk növbədə bugünkü zəngi deyirəm hal-hazırda. Bir neçə dəqiqə bundan qabaq elə yol gəlirdim, mənə zəng gəldi. Zəng gəldi ki, sən Asferidomda falan vaxtı Kamal Qılıncovun adını çəkmisən. Dedim, bəli, çəkmişəm. Nə olub ki? Dedi ki, belə-belə o Tovuz millətinə çox köməkdarlıq eləyib. Dedim, elə mənim özüm də Tovuzdanam. Qıraq bir yerdən deyiləm ki. Sən çox nahaq onun adını çəkmisən. Sənin başına gəlməyən oyunlar qalmayacaq. Deyirəm, başa düşmədim. Sizin fikriniz nədir? Nə eləmək istəyirsiniz ki? Deyir ki, çox nahaq adını çəkirsən. Sən indi bilərsən ki, qırmızı papaq sənin başına oynatacaq. Qırmızı papaq və qırmızı paqonlar sənin başına oynatacaq. Mən başa düşmədim. Biz hansı dövlətdə yaşayırıq? Mən gördüyüm adamların adını çəkə bilmərəm mi burada? Mənim başıma oynatan adamların adlarını çəkməli deyiləm mi? İstintaqa deməli deyiləm mi? Məni oğlumla hədələdilər. İndi də bugünkü günü məni ölümümlə hədələyirlər. Və deyirlər ki, səni öldürə bilərik. Hal-hazırda adamın nömrəsi var, açıq nömrə ilə zəng Abi eləmişdim Bey, üzr mən. Mən istəyirəm. Abi Bey, xalqımdan olar bir dəqiqə mən? nömrəni Bir deyəcəm dəqiqə, sizə. Nemet Bey. Bir də üzr istəyirəm Nemet Bey, xahiş edirəm. Gözləyirsiniz İlham Bey. Tələsmə. Həyəcanlanmaq da lazım deyil. Əvvəla sən birinci, elə bugün zəngdən getmir söhbət. Sən sonuncu dəfə deməli Azərfilidum TV-də həmin o Kamal Qılıcovun adını çəkəndən sonra ardıcıllıqla tələsmə artıq bu Abid Bey yeni bir mövzudur, ciddi bir mövzudur. Buradan həm nömrələri, həm kimlər olub, onları tanıyırsansa adlarını. Bunu biz buradan artıq bir 10 dəqiqə, 15 dəqiqə ərzində Abid Bey efir araşdırmasıyla müəyyənləşdirə görək kimdir. Tələsmə, Nemət Bey Onda həyəcanlanma. Ardıcıllıqla, bəli. Sən ardıcıllıqla. burada adı çəkəndən sonra birinci sənə kim zəng elədi, hardan zəng gəldi, kim idi, hansı nömrədən? Buyur. Buyurun Nemət Bey. Bəli, mənə zəng elədi. Deyir ki, qırmızı paqonlar, qırmızı papaqlar var, qırmızı paqonlar sənin başına bir oyun açacaqlar. Onda biləsən ki, Kamal Qılıncov kimdir. Deyirəm ki, mən gördüyüm bir ifadəni verirəm də. Mən görmədiyim bir şeyi niyə deməliyəm ki? Burada nə varsa bütün xalqıma çatdırıram. Məni hədələyir. Məni özümlə hədələyir ki, sənin başına belə bir oynasa səni öldürərik. Məni Hansı nömrədən zəng gəldi balamla sizə? hədələdilər. Başa Nömrəni düşdüm. deyirəm Daha sizə. hansı nömrədən? 070. Deyə bilərəm. Bəli. Bəli, deyin. Buyurun, buyurun. 070. 070 643 2011. Özün kimi təqdim elədi bu? Özünü elə seçkilərin nə idi? Get kontakta baxıram seçkilərin nə idi? Pro çox əsəbləşdim. Adı zadı dedi. Prosto ən özümdən çıxdım. Bu insan məni ölümlə hədələyir. Aydın, Və buna qayıdım bak mənə deyir ki, görsən sen. Bu ne bak sen səbirli. gelirdi? Bugün bir 40 dəqiqə yarım saat olar. İlk zəng bugün gəlib, düzdür mü? Yox, başqa zəng gəlmişdi, gizli zəng idi. Dünən yox, sıra günü. Və bu da açıq nömrədən mənə zəng eləmişdi. Sıralı Deməli gün açıq hansı nömrədir? Və mənə deyir. Buyurun, buyurun İlhan Bey, buyurun. Siz verin Və sualı. mənə deyir Sıralı ki, gün.
Mənə deyir ki, görürsən, indi sizə kanal bağlandı. Deyirəm, bəli, bağlandı. Hə, nə olmuşdu ki? İndi deyir ki, nə, deyirəm ki, dəstəyə görə bir dəstək olmaq lazımdır ki, kanal açılsın da. Yəni burdan xalqıma üzümü tuturam. Bu gün mənim başıma gələn, mənim başıma gələn sabah hər birimizin balalarımızın başına gələcək. Mən bugünkü gün ölümümə razıyam. Mən ölüm gedim. Amma sabahsı günü bizim balalarımızın başına heç nə gəlməsin. Ona görə də xalqıma xahiş edirəm. Dəstək olsun ki, bu kanal açılsın, daimi iştirak eləsin. Bütün hər bir şeyləri açsın, töksün ortaya. Onsuz heç belə ancaq bizə dəstək olan sizlərsiz. Aydındır. Bu adamla sənin söhbətin necə qutardı? Bax, bu sağa zəng eləyib, bu seçkilərin deyirsən nə idisə. Bu nə dedi sənə? Bəli. Mənə deyir ki, sən Kamal Qılıncov filan yerdə çox adama köməkdarlıq eləyibdi. Dedim, başa çıxdım, lap yaxşı. Normal danışdım 2-3 dəqiqə. Dedim, lap yaxşı, Allah kömək olsun. Mən nə deyirəm ki? Deyir ki, sən çox hardansan? Dedim ki, mən filan yerdənəm. Tovuz rayonunun Qaraxanlı kəndindənəm. Mən çəkinmirəm, gizlənmirəm, qaçmıram. Orada da nömrəmi qoymuşam. Tovuz rayonu Qaraxanlı kəndindənəm. Deyir ki, bəs Qaraxanlıda səni kimi belə ürəkli oğul yoxdur. Sən cin ürəyiymisən, belə çıxıb danışırsan. Dedim, qardaş, mənim başıma gələni danışıram. Nə görmüşəmsə onu danışıram. Gördüyüm bir şeyi gizlədim. Deyir, məni gizlət. Qırmızı paqonlar, qırmızı papaqlar sabah sənə çağırıb başvan oynatıldığını sən görərsən. Sən çox danışırsan deyəsən. Mənə deyir. Aydındır. Nemət bəy, o sənin telefonun səsi yazıbdır, yoxsa yazılmıyor? Xeyr, həmən vaxtı, yəni ailəm də yanımdaydı. Mən həmən vaxtı, yəni səsi yazdıra bilmədim. Çünki mənə gələndə mən başqa cür yazdırıram da İlham bəy. Yəni belə demək istəmirəm. Aydındır. Ölümlə hədə varsa, mən buradan elə qısa bir hüquq maarifləndirməsi edeyim. Mütləq bunu sabah baxmayaraq ki, bazar günüdür, yəni istirahət günüdür. Hər bir dövlət orqanında növbətçi əməkdaş olur. Prokurorluqda da olur, dövlət təhlükəsizlik xidmətinin rayon şöbələrində də olur. Təbii ki, burada birinci növbədə qısa bir ərzə, həmin nömrə ilə, həmin tarixlə o saxlayırsan və müraciət edirsən öz rayonumuzun prokurorluğuna. Baxmayaraq ki, Kamal Qılıncov da o prokurorluqda yüksək bir vəzifələrdədir, ola bilər təsir. Amma mütləq gedib onu qeydiyyatdan oradan keçirmək. Növbətçi müstəntiq var, növbətçi prokuror köməkçisi var və o cümlədən də dövlət təhlükəsizlik xidmətində növbətçi əməkdaş var. Yaxınlaşırsan təcili, deyirsən ki, belə bir zəng gəlibdir, bu adamın adını çəkdiyimə görə, filan yerdə mən zərər çəkən olduğuma görə mənə qarşı belədir. Sabah mütləq onu Nemət bəy eləmək lazımdır. Birinci gündən isə rəsmi qaydada bu məsələlərə sən gedib həm izahat verməlisən, həm sənin ümumiyyətlə o telefon deməli 070-643-2011 kimə məxsusdur? Bu adam tapılmalıdır, dindirilməlidir. Onun bu işlə hansı əlaqələrin olması mütləq müəyyənləşdirilməlidir. Biz də onu nəzarətdə saxlayacağıq. Abid bəy, buyurun. Nemət bəy, yəqin sonda biz...